yox bildim. Burada məsələn nədir? Yəni Zəidxan yazılar birlikə üz qəbr olunub. Və bu yazılar birliyin üzvünün adını, yəni e, Bəsigəni anar imzalıdır. Və burada deyilir ki, əkamarın üstə laq tutaq ki, Bəsigən elə orada süpür gətirib verir. Bu anar imzalanmır. Yəni Yəni Zəidxan kimi bir adamın bir adamın əslında bilir Azərbaycan bu o dediyimiz zehniyyət var. E, Zehniyyətim ən parlaq favoritlərindən biri də bu il Zəyid Cəhan. Və intisarə keçmiş də Zəyid Cəhan böyük əməkdar artistdir. İndi xalq artistləri olanların heç hansı dolandan çox da belə dot da deyillər, bildimmi necə deyimi? Amma amma təfii elibənnər də ki, şey, milli mərsid dəftərləri Yəni dünən, dünən axşama Milli Mərkəzdə daha eldə sər can müdafiəsi ilə məşq qurban. Əqil Abbas danışıb, video bizdən belədi. Məndən də yaxşı, Əqil demiş ki, məndən yaxşı olacaq. E, Valla özüm deyə də anlamaməndəndə məndən də camaat öyrənmədi. Əqil mənim adımı necə isə ki, məni Əqil məni tanım, sorsan biz sərdatam. Hə, amma yalan deyil bilərsiz. Hə. Demək istədim nədir? Bu bu artıq Mən əvvəl demişdim bu vaxtda. Bu zehniyyət Azərbaycanında, Azərbaycan xalqı üzərində dövlətin tam ələ keçirildiyini və Azərbaycan xalqı üzərində e, bu zehniyyətin tam və qəti qələbəsini elanıdır. Bunun fərqində olmalılar, toplum bunun fərqində olmalıdır. Bu adəməci artıq bax ah, bu o, jargon, ondan sonra jargon yox, he bu e, tərbiyəsiz küçək sözlərinin artıq ədəbiyyata gətirilməsi və orada bunun kultivasiyonluqca yayılması, artıq uşaq yaşından məktəb dərsliklərinə, bə buraların adlarının düşməsi, firanın yavaş-yavaş və bu kimdir, nədir, bunu yazıb, nə edib və nəticə itibarlar ilə Azərbaycanda mən hər zaman demişəm, bütün ölkələrdə belədir. Hakimiyyətə adamlar gəlmir. Dəliyə elan məliyev haçı. İnaməliyev hakimiyyət adı deyil. Hakimiyyətə bir zehniyyət gəlir. Azerbaycan'da hakimiyette hakim kılınan, Azerbaycan e, siyasi alimpine hakim oturulan, hakim kılınan bir zihniyet var. O zihniyetin de favoritleri var. Bütün e, dünyanın her yerinde böyle. Her rejimde sistemler özlerine e, favoritler seçirler. E, Müzikte, ne bileyim medeniyette, edebiyatta, ondan sonra ne bileyim her bir de ondan sonra ne bileyim jurnalistikada, polistavr bunlar favoritdə yetişdirilirlər və favoritlərin üzərindən cəmiyyətə sirayət edirlər. Öz axlaqlarını, öz mənəviyyatlarını, öz dünya görüşlərini cəmiyyətə addım-addım yedirdirlər. Və bir gün gəlir ki, bu favoritlərin biri başına pal ağacından da düzəldir çıxır küçüyə. Bu niyə deyil idi bu məsələ üçün? Axı burada atalar sözü var, deyir ki, dəlinin başında pal ağacı olmur ha. Ha biri desin ki, ha hə, bunun başında pal ağacı da var başına adam toyuq, nədir toyuq. Toyuğunla nağarə də küçük, qabaq gəbələsə salır, başına bağlayır. Sonra gedir, nə bilirəm, bax belə əcayib qəraib sifətlərdə, buna nə bilirəm, navarə indi, bizəndə o teatrda o elə rollar olur, məsələn, şün, kinoya çəkirlər o uca sütunlarla da, o ayrı şeydir. Amma bu bir adam gedir təbşiyə konsert verməyə, məsələn, gedir orda zalmayışım yoxdur, onca təbşiyə bu tur çalar, oynayır, oxuyurlar, düşündünmü? Hani bir uşaq, bir uşaq uşaq yaşında itlə, pişiklə maraqlı olur da belə uşaqlar. Ha, o da indi ağırlıq valideyi necə o da diləmir ki, təpişir şiha, uşağa yaxınmı, qrafarlar. Ha hə, gördürsünüz. Amma burada artıq aməkdar artist, adam artıq aməkdar artistdir. Bu gün sabah bu xalq artisti, xalq yazısı da olarsa. Hə bir dərdir bu Azərbaycan hakim qurumumuzun ehtiyatın tam və qəti qələbəsinin elanıdır. Artıq o Müqayisə çox kusurludur. Amma bu əslində anti-xristiya bir şey var da, dinin dağdır əksi. Necə ki günlərin bir günün peyğəmbər gəlir deyək ki, artıq küçələrə çıxıb dinimizi elana gələcək. İndi bizə kəm baxan olacaq, daşa tan olacaq. Amma nəticə itibara elə bütün dünyanın nə qədərini hətta Məhəmməd peyğəmbər tez öldü. Olmasa bəlkə də dünyanın hamısının yarısından çoxunu, bəlkə də yarısının tamamını ə e, o İslam dininə çünki Allah təala missiyanı çiyinə qoymuşdu, o, o qabiliyyət var idi onda. İndi həmin şeydir. Baxın, bir yerdən sonra bunların öz əxlaqlarını, öz dünya görüşlərini, öz o zehniyyətin e, Azərbaycanı təhqiq etmək istədiyi ilə dar küşələrə daşıyırlar bax belə. Elənsəcəcəhan oradan çıxır, oradan çıxır. Tutaq ki, e, nədir, bir milyard oradan çıxır, oradan nə bilim bayramduru çıxır, oradan tarix çıxır, oradan Da bunları sürətlə hər yerdə favorit edirlər. Hər yerdə öyrə çıxarddılar, hər yerdə qamığa gətirirlər. Tolik bu dəqiqə Azərbaycanda indi e, zəman zəman atırır, deyirlər, əvvəl zaman-zaman otururdu deyirlər. Kişilər vardı qan barışdırırdı məsələnçündə. Biri-birinin oğlunu vurub öldürürdü. Bir başqa cətdən bir ağsaqqal da elə adam gəlirdi, haman hörmət elədi və onun sözünün üstünə o qan barışırdı, qan üzərinə keçirdi adamlar. İndi həmin dada o vuracaq tolik oturdurlar. Axt. Tolik Tolki bu da qara düzəldənmə ilə başqadır. İndi bura bilmirlər də. İndi o ağsaq qalan ara düzəldən, arazlardan bir daha şeydir, da bililir. Amma e, faktiki olaraq Tolki gətirib məsəl qan barışdırın elirlər. Ha bayram nurlu evdə bunu çimizdirirlər da da nədir? Süt gölünə və bunu cəmiyyətə təqdim elirlər. Ondan sonra nə bilim bax budan var axı nə qədər bu naqıda demişəm, yenə gəldi çıxdı bax. Bu nədir? Bu bayan nədir? Bu papayev zronqdur. Evet. Arabuz öyle bu arabuz aldan tabi. Diyeci. Elde seyitcan bir ayb yüz. Ha, ben de bu demare gönlü var. Bizden evvel sabırız adından tayyedir. Biz de seyircanlı. Bu qız xədadı da, bunda əvvəldə yazdınızdı, bunun özünün bir açıqlaması var ki, Pəxtərev abizadə bəylə görə tanınıb. Başa düşdünüzmü? Yəni buları favorit edir, cəmiyyətə təşviq edirlər və cəmiyyətin önündə bular bax belə mal-mülk sahib olurlar, mənsəb sahib olurlar, bular önə çəkilirlər, bunlara adam ütəp bir konsentr fili çəkib bunu ifrə daşıyırlar. Bunun bir yenilik kimi Çaoqaş dünyanın gəlişmiş o sivilizasiyanın ən üstün səviyyəli bir e, hadisəsi kimi cəmiyyətə təqdim elirlər. Və bir şunam da bahadır ha. Hə, burada mən deməli bir şey tutmaq olardı düzdür. Və bizdən bizdən xəbərsiz bizim övladlarımız ora təhsif elirlər. Fikrimi də başa düşdünmü? Ona görə çox təhlükəli. Artıq biz e, mən hər zaman dedim. Eee biz çoxdan artıq mənə qarşı biz kritik etdi keçmiş kritika keçici qutarı artıq biz bizə Allahım möcüzə çıxası elə. Və mən o fikrimə qalırıq. O fikrimə qalırıram ki bu yetişə bilər. Bəlkə də artıq keçdi. 10 il, yaxın 10 il Azərbaycan adlı bəlkə Azərbaycan adı olaraq ola. Amma bizim bildiyimiz Azərbaycan olmur.